Hər şeydən əvvəl Artsax əhalisinin təhlükəsizliyini, oradakı özünü müdafiə ordusunu təmin etməlidir. Əlbəttə ki, onun döyüş hazırlığını bərpa etmək və modernləşdirmək baxımından görüləsi çox iş var. Amma istənilən halda bu işləri görmək lazımdır. Bu sözləri Ermənistanın müdafiə naziri Vaqarşak Artunyan RİA Novosti'nin gələcəkdə Dağlıq Qarabağ əhalisinin təhlükəsizliyini təmin etmə sistemini necə görürsünüz? Erməni tərəfi bunun üçün hansı addımlar atır sualını cavablandırarkən bildirib. İkincisi, Ermənistan hələ də Artsax xalqının təhlükəsizliyinin garantı olaraq qalır və biz bu tarixi missiyanı heç vaxt öz üzərimizdən götürməyəcəyik. Üçüncüsü, yəqin ki, ən başlıcası, əlbəttə ki, bölgədəki Rusiyanın hərbi varlığıdır. Bunun sayəsində əvvəlcə atəşkəsə nail ola, ardınca isə böyük bir insanı fəlakətin qarşısını ala bildik. Fikrimcə, Rusiya Federasiyası ilə ortaq səylər sayəsində bölgədə uzun müddətli sülh təmin ediləcək deyə Artunyan qeyd edib. Ermənistan Müdafiə Nazirinin öz ölkəsinin darmadağın olmuş ordusunun dərdini çəkmək əvəzinə özünü müdafiə ordusunun bərpasından dəm vurması heyrət doğurmaya bilmir.